Salam, çox hörmətli və dəyərli VIP House Maşdağa izləyicilərimiz. Bugün sizə Buzovlu qəsəbəsində əsas yoldan cəmi 20 metr məsafədə 3 sot yarımın içində belə bir gözəl 4 otaqlı ev tanış edirəm. Mən bir neçə müddət əvvəl bu evi çəkmişdim. İndi qiymətdə endirim olunub. Ona görə tezdən çəkirəm. İnşallah qiyməti sonda deyəcəm. Deməli, gördüyünüz kimi hal-hazırda evimizin həyətindəyik. Burada gördüyünüz kimi ağaclıq sahəsi var və meyvə ağacları əkilib. Gördüyünüz kimi meyvə ağacları da uje hamısı çiçəklənib belə. İnşallah bar verəcəklər. Burada belə bir manqaldır. Sonra ayrıca həyətə özəl sanitar qovşaqdır. Bu tərəfdə də belə bir torpaqlıq ərazisi var. Burada da dekorativ ağac, gül əkilib. Evimizin deməli hər iki tərəfində podval hissəsi var ki, evin bütün otaqlarını gəzmək olur alt hissədən. Həm sağ, həm də sol tərəfdən divara birləşməyib evimiz. Yerdən kürsülüdür. Evimizin deməli bu hissəsi terasdır. Mətbəxdən birbaşa terasına qapısı mövcuddur. Həyətdə də ümumi çəkim sizin üçün gördüyünüz kimi. Həyətinə rahat 4-5 maşın yerləşər. Çox rahat. Keçək indi evin otaqlarına. Bura gördüyünüz kimi evimizin koridor var hissəsidir. Belə pol hissəsi laminatlandır. Sağda belə qonaq otağıdır. Tam təmirli gördüyünüz kimi gözəl bir dekorasiya ilə təmir olunub. Bura mətbəxdir gördüyünüz kimi. Qazı, suyu, işığı hamısı daimidir. İsti sistemi kombidir, xəttləri çəkilib. Bura kiçik yataq otağıdır. Evimiz ümumiliklə cüt daşdan tikilib. Yəni cüt daşdır. Keyfiyyətli materialdan salon tikintisində. Bura böyük yataq otağıdır. Bura isə digər sonuncu yataq otağıdır. Burada sanuzeldir. Asma tavanına qədər hamısı aksesuarları yığılıb gördüyünüz kimi gil yaşa vəziyyətdədir. Sənədi, evimizin deməli sənədi kopçadır, çıxarışlı xüsusi mülkiyyət. Qiyməti isə endirimlə 127 min manat deyilir. 127 min manat deyilir. Yəni real alıcıya inşallah ev sahibi tərəfindən yenə endirim olar. Bu və digər evlərlə tanış olmaq istəsəniz səhifəmizi keçirə bilərsiniz. Əlaqə nömrəmiz həm aşağıda, həm videonun sonunda qeyd eləmişəm. Bizi izləməyi unutmayın. Sağ olun.